Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir müddət öncə ona efirdə evlilik təklif edən Xiziri ilə nişanlanan Nigar Şabanova gözlənilməz qərar verib. Milli Az Serq Azı istinadən xəbər verir ki, o nişan üzüyünü qaytarıb. Sənətçi bu barədə MTV Azərbaycana danışıb. O qarşı tərəf və xasiyyətlərinin uyğunlaşmadığını bildirib. Beləliklə ayrılmağı qərar alıb. Hərbçinin isə bu ayrılığa razı olmadığı xüsusi vurğulanıb.